Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Röya Ayxan yeni il gecəsi ailəsi ilə şəkillərini sosial şəbəkə hesabında paylaşıb. Sənətçi yeni ili atası, bacısı və oğlu ilə birgə keçirib və o ailəsinin yer aldığı şəkilləri Instagramında yayımlayıb. 2021-ci ilin iç qanununu açıq elan edirəm. Negatif insanları görməyəcəm. Həyatı sevənləri sevəcəm deyə Röya fotolarına yazıb.